Harda iş var ki 70 yaşında kişiysəsin? Damadın 20-25 yaşında kişilər işte var mı 70 yaşında? Harda iş tapsın? Desin sən yaxşı insan olacaqsın. Yaxşı yerdən olacaq yaxşı tapsın. Kəsimin varına xəbəri yoxdur sən deyəsən. Hanım kimdir? Rayya tanrıya. Olcu yaxşı qazanır. Sibi yaxşı da olur ona görə. Kəsimi fikirləşmir. Hansı qabaqda danışan bəxtəmir? Hansı dövrdə 70 yaşında kişi gəlsin işləsi? 15 yaşında uşaqlar işləmə bilmir. Sen ağlın işləmir. Ay xala, xala. Bir dəmə üzümə baxın. Sen başın işləmir. Sen gişsən. Ona görə yaxşısın. Axmaq qadın. Zavadın 30-35 yaşında oğlanları iş tapmır. Sen bəkən hansı yollarda tutulsa sənə bilirsən. Sen yaxşı yollarla qazarsan. Hasat yoluna qazarsan. Əli, sən heç yerin ağrımır. Ona görə tutulsa sənə bilirsən. Düşün yerə də qazarsan. Axmaq qadın. Zavad qadısı. Belə çınələrdir də olsun altından. Belə çınələrin ucbatından. Saçından tutasınlar ki, içəri də baxın, ona bir buzulladaram bayraq. Beləmsinlər uçbatından acından qırılmır da. Hökumət dedi ki, hamı da yaxşı yaşayır. Sənə medal taxacaqlar yaxına, küs sənin başına. Ax bir çəyirə tuturum sənin mən. Ax bir çəyirə tuturum sənin mən. Sakin, çox verirsənir, sən şeyin ağrı tutur, deyil mi? Düşün yerinə belə deyilsin, yine şimşmeyəcəm. Birimiz yoxdur, o cürə bu gündəyik Neft bizdən çıxır, Gürcistanda neft rezervi bizdə qop deyilmək. Sən də o bacılana, hamı yaşayacaq. Bayram deyil, gəlib baxır, ala bilmir qaydı. Qardaşım iş tapa bilmirdən, gedirəm kimisə evin işini təmizləyirəm, bayram düşürəm, mən qabaram gedirəm, yaşayışdan danışırım. Gözü çağırəcən iyinir, burnu işləyən burnuna dönüb, iynə meydan alır. O boyda burnu var idi on. Kakayın iyini seyredeceğim. Sonra da televizyonda kart olacak. İnternet ne? Bozgun çok oy oldu. Kedemeyen 7000 olmadı. 211'de gelir. Hayatına razılığına bakıyor. Valla. Geldi razılığına. Biz değil. Biz değil. Biz değil. Azerbaycan'da ne böyle yaltak insanları tanıdı bu cümleyi ya. Yaxşı olacaq.